Azərbaycanın azadlığı uğrunda şəhid olmuş qəhrəmanlarımızın arasında Paşa Evdadaş Daşəmir də var. Daşəmir Ali Hərbi Məktəbin 2003-cü il buraxılışı idi. Bir müddət Azərbaycan ordusunun xüsusi təyinatlı qüvvələrində xidmət eləmişdi. Daha sonra müəyyən səbəblərə görə Azərbaycan ordusundan uzaqlaşmışdı. 2-ci Qarabağ müharibəsi başlayanda Daşəmir artıq 13 il idi ki, hərbirdən uzaq idi. Daşəmiri mən şəxsən tanıyırdım. Sonuncu dəfə onunla görüşəndə müharibənin ən qızğın vaxtları idi. Görüşəndə mə ağ demişdi ki, bir-iki günə Qarabağ'a vurışmağa gedir. Mən də soruşmuşdum ki, bəs özünü necə hiss edirsən? O da demişdi ki, dilxor. Mən də bunun eşidəndə bir az pis olmuşdum. Fikirləşmişdim ki, görəsən özünü nəyə görə dilxor hiss edir? Dedim bəlkə müharibəyə getməklə bağlıdır, yəni nədir? Ona görə soruşdum ki, nəyə görə dilxorsan? Mənə demişdi ki, əslində məni bu gün aparmalı idilər amozadılar deyiblər ki, 200 günə aparacaq. Bu məşindən də mənim avtomatik üzüm gülmüşdü. Başa düşmüşdüm ki, sən də mə bu müharibəyə getmək üçün tələsir, hərbi komissarlıqsa onu bir-iki gün gezishdirdiyinə görə dilxor olub. Daha sonra söhbət əsnasında onu da başa düşdüm ki, Daşdağmir döyüşlərə könüllü yazılıb. Gecə gündüz hərbi komissarlığın qabağını kəsib və tələb edib ki, onu döyüşə aparsınlar. Əsas da ermənlilərin sosial şəbəkədə paylaşdıqları videodan sonra daha da qızışmışdı. O video onu çox pis təsir etmişdi. Daşdağmir döyüşə gedəndən sonra dost tanışlarla maraqlandıq bizə dedilər ki, Füzuli istiqamətində ən ağır döyüşlərdə iştirak edib, əməliyyatlarda qəhrəmanlığını uğurla göstədib, amma sonunda düşmən snayperinin gülləsi ilə şəhid olub. Qəribəsi də odur ki, Daşdəmirin kürəyində lapcamanlıq vaxtından snayper nişangahının tatusu var idi. Bilmən bu təsadüfdür, ya qismət. Daşdəmirin 4 övladı var idi, ailəsinə bağlı adam idi, çalışıb işləyirdi ki, ailəsini maksimum normal yaşayışla təmin edə bilsin. Hər bir şəhid ailəsinə dövlət səviyyəsində yardımlar olunacaq. Amma bütün bunlar rəsmi şəkildə baş tutana qədər biz özümüz də bütün şəhid ailələrinə maddi və mənəvi dəstək olmalıyıq və oluruq da. Allah şəhidlərimizə rəhmət eləsin. Məhz o cür insanların hesabına bizim başımız ucadır.